Laçın Milli Məclisin panoramın baxın. Cəlal Əliyev özü dili ilə demişdi Elmar üçün ki, onun eləsinin ağzından vurmaq lazımdır. İki gün sonra da ağzından vurdular. Cinayətkarı gedir, soruşun Cəlal Əliyevdir. Amma bugünəcən də onun kim vurub tapılmır. Çünki maraqlı da ölürlər. Özlərinin zakazıdır. Hamı dolansın, hamı öz işi gücü olsun, işimini işten istemezsin, herkes öz işini dolansın. Bu da yok, yok, böyle bir şey yok. Kimden diyetsen, kime müracaat, hara gelsen iş yüz barede ya bir adamın olmalıdır, ya Ali Sabah Kısa'nın, ya... Gönderin. Ya adamın, bu mümkündür. Sonra de, Siva yaz, bu çağıracak. Siva yaz, bu olsa, sonra çıkanla sonra götürün, sonra. Pul da olmayandan sonra qal, acından öl. Belə olmadaq, məhbul qalır zamanlar oğru qalatır, ora bura qalatır. Aradın söz, bu verdiyilə. Bu verdiyilə. Demək o da şeylə verdiyilə. Mənim bu dəqiqə hal-hazırda evimdə işıq yoxdur. Mənim işıqımı kəsdi bu hükümət. Yalandan cərmələri yıxdılar, 3000 güya borcum var, götürüb kabildə yığışdırdılar. Bu dəqiqə mənim... 8 nəvəm, arvad uşağım, oğlanlarım hamısı qaranlıq edir, şam ışığında. Qazlar kəsilir, lampa kəsilir, ay çıxarsam, bəlkə ümidi yoxdur, mənzillərə qaldı. O nə demək? Sənin kimi milyonlarla adam var. Məhkəməyə deyirəm, ver, vermir məhkəməyə. Məhkəməyə mən verirəm, məhkəmə baxmır. Ki, mənim ışığımı sən niyə kəsilir? Allah hamdolsun, işlətmək olmur. Mənim mazlumu yandırır, ışıq seysan edir, gözür mənim. Qazım, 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 o qədər, bir çıxan işlədirsin, deyirsin, 40 maaş yazı. Bu oyun hardan verək, Allah, bir işi yok. İşləmsən, işləmsən. İş yeri yok, millət dirəni pensiya. Pensiyadan başqa Allah qırar. Pensiya verə var ki, pensiyanı da indi elə qoydu ki, 15 min lirə ödəyəsən ki, dövlətə sən 100 maaş alasın. Onu da indi alamayacaq. Yox, indi alanlar deyil, mi? İndi alanlar, gələcək kim alacaq? Abi bunlar diğerle kırılsın da. Öyle ona göre de şeyle. Bizim kırmasa bu bizden el çeken diyor. İslam oyunları kesildiler. O bizim neyimize lazımdır? Eğer sen halkı dolandıramırsansa ne lazımdır bu tedbirler meyveyle halk edildiler? Ralli getirip kesildiler. Bize o ralli lazım, ralli geziydi. Bizim evvelce karnımızı tok ile, medeniyetimizi düzeltir. Ay iş yeri ver, işliğe başımızı sak. İşliğe. Yaxşı pensiya. Pambıq ektirir, əzəb edir, düzelir. Kət təsarifatına lazımdır pambıq. Zor getirir. Zeynal Abdül Tağıyev kombinatının askıyla 8 min işçisi olub oranın. İndi bir tane direktör kalır. İşte oran, koy işlesin. Zamanı oradan qəpik kuruş kazansın. Ay iş yeri. Ailəsini dolandırırsan. Pambıqa ekirsən, ham mal kimi satırsan. Qarun yok. Öz məhsulumuzu özümüz alır. Cirası yoktu qarun. Bura bak, pambıq değil. Qarunun cirası yok. Ben bir tane bir tane şey oluyor. Qarunun sevişka çıksın. Bizim davalı olacak. Hiç ne yok. Hiç ne. Bu qanun olsun Azərbaycanda, konstitusiya. Qanun kağıt üzərində qalmasın, hamı qanuna tabi olsun. Qanun qara qul üçün yazılmıyor. Qanun prezidentdən uşamaya kimi yazılmıyor.